Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. Türkiyənin Bursa şəhərində küçə təmizlikçisi Cəlal Yıldız çanta tapıb. Mitbat az xəbər verir ki, küçədə tapdığı çantanın köhnə olduğunu düşünən Türkiyəli əvvəlcə onu zibilliyə atmaq istəyib. Lakin daha sonra o çantanın içinə baxmağa qərar verib. Çantanın pul ilə dolu olduğunu görən Cəlal Yıldız pulları bir neçə saat özündə saxlayaraq onun sahibini axtarmağa başlayıb. Nəhayət pulların sahibi tapılıb. Çantanın içində 650 min Türk lirəsi olub. Qəribəsi budur ki, pulların sahibi küçə təmizlikçisinə cəmi 200 Türk lirəsi mükafat verib. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.